Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış meyxanacı Rəşad Dağlı'nın dünən polisə könüllü təslim olmasından sonra sənətçinin dostları ona dəstək nümayiş etdiriblər. Baku Vez xəbər verir ki, meyxana ustadlarının bəziləri mətbuata açıqlama verərək, bəziləri isə sosial şəbəkədə paylaşımla Rəşad Dağlı'nın yanında olduqlarını qeyd ediblər. Dünən Bakıda baş tutan məclislərin birində isə Rəşad Dağlı'nın ən yaxın sənət yoldaşları meyxanalarda onun həbsindən təsirləndiklərini ifadə ediblər. Görüntüləri olduğu kimi təqdim edirik.